Atmosfer. Atmosferdə su. Havada daima su buxarı mövcuddur. Hava qızdıqca özündə daha çox su buxarı saxlayır. 1 metr kub hava 0 dərəcə Selsidə 5 qram, 10 dərəcə Selsidə 9 qram, 20 dərəcə Selsidə 17 qram, 30 dərəcə Selsidə 30 qram, 40 dərəcə Selsidə 52 qram su buxarı saxlaya bilər. Əgər 20 dərəcə Selsidə 1 metr kub havada 17 qram su buxarı varsa, deməli bu hava su buxarı ilə doymuş vəziyyətdədir. Yəni doymuş havadır. 1 metr kub havada olan suyun qramlarla miqdarı mütləq rütubətlilik, faktiki miqdarının həmin havanın doyması üçün tələb olunan su buxarına olan nisbətinin faizlərlə miqdarına isə nisbi rütubətlik deyilir. Nisbi rütubətlik bərabərdir mütləq rütubət bölünsün maksimum rütubət vurulsun 100%. Suyun maye və bərk haldan buxar halına keçməsi prosesi buxarlanma adlanır. Buxarlanmanın intensivliyi havanın temperaturundan və küləyin sürətindən asılıdır. Müəyyən istilik şəraitində maksimum buxarlana bilən rütubət miqdarına buxarlanma qabiliyyəti deyilir. Buxarlanma və buxarlanma qabiliyyəti arasındakı fərq ərazinin quraqlıq dərəcəsini göstərir. Belə ki, tropik səhrada buxarlanma və buxarlanma qabiliyyəti arasında fərq böyük, tropiklərdə su səthi üzərində isə azdır. Mümkün buxarlanmanın qiyməti ekvator boyunda qütblərə doğru kiçilsə də, tropik ənliklərdə buludsuzluq ilə əlaqədar maksimuma çatır. Əsas ənliklərdə buxarlanma qabiliyyəti. Ekvatorial ənliklərdə 1000 mm, mülayim ənliklərdə 700 mm, tropik ənliklərdə 2000 mm, qütbiyana ənliklərdə 100 mm-dir. İqlim xəritələrində eyni buxarlanma qabiliyyətinə malik olan nöqtələri birləşdirən xəttlər izoqaminlər adlanır. Buxarlanma və mümkün buxarlanma arasındakı fərq quraqlıq dərəcəsi adlanır. Maksimum quraqlıq dərəcəsi tropik və subtropik səhralarda, minimum quraqlıq dərəcəsi isə ekvator, qütb və okean səthindədir. Havanın su buxarı ilə doyma həddi 100% atmosfer yağıntılarının əmələ gəlməsi üçün başlıca şərtdir. Havanın rütubətliyini higrometr və ya psixrometr ilə ölçürlər. Rütubətlənmə əmsalı. Düşən yağıntının mümkün buxarlanmaya olan nisbəti rütubətlik əmsalı adlanır. Rütubətli əmsalı bərabərdir, yağıntı bölünsün, buxarlanma. Rütubətlənmə əmsalı 0.9-1 zolaq təşkil edən meşələr formalaşdırır. 0.7 ilə 0.8 arasında seyrək meşələr, 0.5 ilə 0.6 arasında meşə çöl və çöllər, 0.3 və 0.4 arasında quru çöl və ya yarım səhralar, 0.2 və daha az olduqda isə səhra formalaşır. Rütubətlənmə əmsalı birdən nə qədər böyükdürsə, sıx çay şəbəkəsi, su eroziyası, kimyəvi və üzvi aşınma da bir o qədər böyükdür. Ümid iqlimdə əmələ gəlir. Rütubətlənmə əmsalı sıfıra nə qədər yaxındırsa, fiziki aşınma da o qədər güclü olur, çay şəbəkəsinin sıxlığı az olur, kserofit bitkilər bitir, arid iqlimdə əmələ gəlir. Yer kürəsində yağıntıların paylanması. Yer kürəsində yağıntılar qeyri-bərabər paylanmışdır və bu, ilk növbədə təzyiq qurşaqlarından asılıdır. Alçaq təzyiq qurşaqlarında yağıntının miqdarı çox, yüksək təzyiq qurşaqlarında isə az olur. Çünki alçaq təzyiq qurşaqlarında qalxan hava, yüksək təzyiq qurşaqlarında isə enən hava hakimdir. Qalxan hava soyuyur, sıxlaşır və bol yağıntı verir. Ekvatorial və mülayim ənliklərdəki kimi. Enən hava isə qızır, genişlənərək doyma nöqtəsindən uzaqlaşır və yağıntı vermir, tropik və qütb ənliklərdəki kimi. Yer kürəsinə düşən orta illik yağıntı miqdarı 1120 mm-dir. Eyni yağıntılı nöqtələri birləşdirən xəttlər izogiyet adlanır. Yağıntıların mənşəyinə görə 3 növü var. 1. Konvektiv yağışlar. Adiabatik proseslə bağlı olaraq baş verir, ekvatorial iqlim qurşaqlarındakı yağışların hamısı konvektiv mənşəlidir. 2. Frontal yağışlar. Əsasən temperaturuna görə fərqli xarakterdəki hava kütlələrinin qarşılaşdığı yerlərdə, daha çox subtropik və mülayim iqlim qurşaqlarında müşahidə edilir. 3. Orografik yağışlar. Bu mənşəli yağışların yağması üçün relyefin dağlıq olması şərtdir. Çünki yüksələn hava soyuyur, doyma nöqtəsinə çatır və bol yağıntı verir. Ekvatorial qurşaqda yağıntıların miqdarı orta hesabda 2000 mm-dir.
Bütün yer kürəsinə düşən yağıntıların təxminən yarısı buraya düşür. Ekvatorial qurşaqda həm okeanlar, həm də quru üzərində yağıntının miqdarı boldur. Yağıntıların bolluğu ilə əlaqədar olaraq rütubətli ekvatorial meşələr zonası formalaşır. Tropik qurşaqda yağıntıların orta miqdarı 500 mm-dir və qurşaq daxilində yağıntı olduqca qeyri-bərabər paylanmışdır. Tropik qurşaqda quru hissəyə demək olar ki, yağış düşmür. Bunun iki səbəbi var. 1. Yüksək təzyiq qurşağı olması. 2. Materikin tropik sahillərindən soyuq cəryanların keçməsi. Soyuq cəryan havanın temperaturunu aşağı salır, buxarlanmanı azaldır. Bu zaman materiklərin qərb sahillərində səhralar əmələ gəlir. Məsələn, Cənubi Amerikanın tropik enliklərinin qərb sahili boyunca soyuq peril cəryanı keçir. Buna görə də materikin qərb hissəsində Atakama səhrası formalaşır. Afrika materikinin cənub hissəsindən soyuq Bengel cəryanı keçir. Bu cəryanın təsiri ilə Afrikanın cənub-qərb sahili boyunca Namib səhrası əmələ gəlir. Tropik qurşaqda qərbdən şərqə doğru yağıntı düşməyən yeganə materik Afrikadır. Burada böyük səhra yerləşir. Ərəbistan yarımadası, İran yaylası, Tar səhrası sanki böyük səhranın şərqə doğru davamıdır. Tropik qurşaqda materiklərin şərq sahillərinə bol yağıntı düşür. Bunun iki səbəbi var. 1. Sahildən isti cəryanın keçməsi. 2. Passat küləkləri. Musson küləkləri yayda, isti cəryanlar isə bütün il boyu bu enliklərdə materikin şərqinə bol yağıntı verir. Burada yağıntının miqdarı 4000 mm-ə yaxındır. Mülayim iqlim qurşağı daxilində yağıntıların orta illik miqdarı 800 mm-ə yaxındır. Materikin qərb sahil kənarlarında yağıntının miqdarı 1500 mm-ə çatır. Qərbi Avropa, Cənubi Çili, Şimal Qərbi Amerika və s. kimi. Burada materiklərin şərqinə muson küləklərinin təsiri ilə ilin isti dövründə 1000 mm qədər yağıntı düşür. Mülayim qurşaq daxilində qərbdən şərqə getdikcə yağıntı miqdarı azalır, kontinental ərazilərə 200 mm yağıntı düşür. Arktik, Antarktik qurşaqda yağıntıların miqdarı olduqca azdır, 100-250 mm, çünki bura yüksək təzyiq sahəsidir. Dünyada ən çox yağıntı düşən məntəqə Cerrapunji-dir, 12.270 mm, Hindistanda yerləşir. Dünyada ən az yağıntı düşən məntəqə Atakama səhrasıdır, Çilidə 1-2 mm yağıntı düşür. Atmosfer yağıntıları. Troposferdən yer səthinə maye və bərk alında tökülən su atmosfer çöküntüləri və ya yağıntıları adlanır. Atmosfer yağıntıları bilavasitə buluddan, dolu, qar, yağış kimi və ya havadan, şeh, qrov, sırsıra kimi tökülə bilər. Yağıntı havada olan su buxarının buxar halından maye və bərk hala keçməsi ilə əmələ gəlir. Müəyyən temperatur şəraitində su buxarının maye hala keçməsi prosesinə kondensasiya deyilir. Kondensasiya nəticəsində atmosferdə şeh, yağış əmələ gəlir. Su buxarının mənfi temperatur şəraitində birbaşa bərk hala keçməsinə sublimasiya deyilir. Sublimasiya nəticəsində qar, dolu, qrov və sırsıra əmələ gəlir. Duman. Su buxarı yer səthinə yaxın hava qatında kondensasiyaya və ya sublimasiyaya məruz qaldıqda duman əmələ gəlir. Bulud. Sərbəst atmosferdə su buxarının kondensasiyası və ya sublimasiyası məhsullarının toplanması ilə əmələ gəlir. Göy qübbəsinin buludla örtüllük dərəcəsinə buludluq deyilir. Buludluq 10 ballıq sistemlə ölçülür. Göyün yarısı buludla örtülüdürsə, bu göstərici 5 bal qəbul edilir. Yəni, havanın buludluğu 50%-dir. Ekvatorial və mülayim qurşaqda buludluq daha çox, tropik və qütb enliklərində isə yüksək təzyiq sahəsi ilə əlaqədar olaraq buludluq daha azdır. Quru üzərində buludluq 4,8, okeanlar üzərində 5,8-dir. Dünyanın orta buludluq dərəcəsi isə 5,4-dür. Antarktida və tropik enliklərdə buludluq ən azdır, 0,2. Buludların əsas növləri bunlardır. Laylı buludlar 2000 metrdən alçaqda yerləşir, topa buludlar 2000 metr ilə 6000 metr arasında yerləşir, lələkli buludlar 6000 metrdən yüksəkdə əmələ gəlir, buz kristallarından ibarət olur. Gecə saatlarında aydın, buludsuz, sakit havada yer səthinin effektiv şüalanma yolu ilə soyması nəticəsində əmələ gələn, həmin səth üzərində 0 dərəcə C-dən yuxarı temperaturda atmosferdəki su buxarının kondensasiyasına şeh deyilir. Qışda
şaxtalı və sakit havada sublimasiya nəticəsində təkrarlanan bu hadisə kiçik buz kristallarını, qrovu əmələ gətirir. Uzun sürən şaxtalı havada sublimasiya nəticəsində sırsıra yaranır. Buluddan düşən yağıntı, leysan, aramsız narın, çiskin xarakterli olur. Leysan adətən topa yağış buludlardan düşən iri su damlalarıdır. Leysan yağışları qısa müddətdə olur. Aramsız narın yağıntı yağış və ya qar halında laylı yağışlı və yüksək laylı buludlardan düşür. Bəzən bir neçə gün davam edir. Çiskin gözlə güclə seçilən xırda su damcılarıdır. Laylı buludlardan düşür. Hava və iqlim. Müəyyən məhəldə qısa vaxt ərzində meteoroloji elementlərin bu və ya digər məcmusu ilə səciyyələnən atmosferin fiziki vəziyyətini hava deyilir. Hava çox dəyişkəndir. Hətta bir sutka ərzində bir neçə dəfə dəyişə bilər. Havanın elementləri temperatur, rütubət və təzyiqdir. Hava hadisələrini isə külək, buludluluq, ildırım çaxması, qar, dolu yağması və s. aid ola bilər. Atmosferi və onda baş verən prosesləri öyrənən elmə meteorologiya, hava göstəricilərini özündə əks etdirən xəritə sinoptik xəritə deyilir. Sinoptik xəritələr əsasən bir sutka üçün tərtib olunur. İqlim qurşaqları. İqlim müəyyən ərazi üçün səciyyəvi və ildən ilə təkrarlanan hava kütlələrinin çoxillik rejiminə deyilir. İqlim əmələ gətirən başlıca amillər. Günəş şüalarının düşmə bucağı, hava kütlələri və səth örtüyüdür. Bu amillərdən başqa relyef, okean və dənizlərə yaxınlıq, okean cərəyanlarda iqlimin əmələ gəlməsinin təsir edici qüvvələrindəndir. İqlimin əsas göstəriciləri bunlardır. Havanın temperaturu, yağıntıların illik miqdarı və rejimi, hakim küləklər. İqlim göstəricilərini özündə əks etdirən xəritəyə iqlim xəritəsi deyilir. Müxtəlif alimlər tərəfindən iqlim təsnifatları aparılmışdır. Bu təsnifatlar içərisində ən geniş yayılanı isə Rus alimi Alisovun təsnifatıdır. Alisovun təsnifatının əsasını hava kütlərinin coğrafi tipləri təşkil edir. Alisova görə yer kürəsi 13 iqlim qurşağına bölünür. Bunlardan 6-sı keçid, 7-si əsas iqlim qurşaqlarıdır. Əsas iqlim qurşaqları ekvatorial, 2 tropik, 2 mülayim, 1 arktik, 1 antarktikdir. Keçid iqlim qurşaqları 2 subekvatorial, 2 subtropik, 1 subarktik, 1 subantarktikdir. Ekvatorial qurşaq. İl boyu zəif küləklər əsir. İsti və rütubətlidir. Temperatur və rütubətin mövsümi tərəddüdləri çox kiçikdir. Fəsillər hiss olunmur. Temperatur il boyu 25-28 dərəcə Selsiya arasındadır. Təbii zonası rütubətli ekvatorial meşələr zonasıdır. Sutkalıq və illik amplitudası az olur. Subekvatorial qurşaq. Yayda ekvatorial, qışda tropik havanın təsiri altındadır. İki fəsil müşahidə olunur. Yağışlı və isti yay, quru və isti qış. Təbii bitki örtüyü savannadır. Tropik qurşaq. Temperaturun mövsümi fərqləri materiklərdə xüsusilə çoxdur. Qışda temperatur 15-20 dərəcə Selsi, yayda 35-40 dərəcə Selsi olur. İki vilayətə ayrılır. Kontinental və rütubətli. Kontinental materik üzərində və soyuq cərəyanın hakim olduğu ərazilərdə müşahidə olunur. Rütubətli isə materiklərin şərqində və okean üzərində müşahidə olunur. Subtropik qurşaq. Burada yayda tropik, qışda mülayim hava hakimdir. Fəsillərə görə temperatur və yağıntının paylanmasında böyük fərqlər var. Qar yağması mümkündür, 4 vilayətə ayrılır. Kontinental. Şimalda əsasən ABŞ-ın Mississippi ovalığını, İranın mərkəz və şimal şərqini, Əfqanıstanı, Tibet dağlıq yaylasını, Cənub yarımkürəsində Nallarbor düzənliyini və Laplata düzənliyinin bir hissəsini əhatə edir. Tibet dağlıq yaylası relyeflə bağlı olaraq kəskin kontinentaldır. Aralıq dənizi. Materiklərin subtropik iqlim qurşağının qərb hissələrini əhatə edir. Cənubi Avropa, Azərbaycan, Türkiyə, Amerika Birləşmiş Ştatlarının Kaliforniya ştatı, Çili və Carın bir hissələri, Avstraliyanın cənub-qərb hissəsi və s. Yayı isti və quru, qışı mülayim və yağıntılıdır. Qışda qar yağması müşahidə edilir. Musson. Şimal materiklərinin şərq hissələrini,
ABŞ və Çinin şərqini, Yaponiya və Koreyanın cənubunu əhatə edir. Yayı isti və rütubətli, qışı sərin və qurudur. Bərabər yağıntılı. Əsasən cənub yarım kürəsində isti cərəyanların təsiri ilə görülür. Braziliya cərəyanın təsiri ilə Uruqvay ərazisi, İynəburnu cərəyanın təsiri ilə Afrikanın cənub şərqi, Şərqi Avstraliya cərəyanın təsiri ilə Avstraliyanın cənub şərqi və Yeni Zelandiyanın şimalı. Əraziyə il boyu bərabər miqdarda yağıntı düşür. Mülayim qurşaq. Qərb küləkləri hakimdir. Materiklər üzərində qışda qar örtüyü olur. Cənub yarım kürəsində okeanlarda iceberglərə rast gəlinir. 4 vilayətə bölünür. Mülayim dəniz. Şimal yarım kürəsində Şimali Amerikanın şimal qərbini və Avrasiya materikinin şimal qərbini əhatə edir. Burada Böyük Britaniya, İrlandiya, Danimarka, Belçika, Niderland və s. yerləşir. Qərb küləklərinin və isti cərəyanların təsiri ilə bu ərazilər il boyu bol yağıntı alır. Ümumiyyətlə, bütün ayların orta temperaturu 0 dərəcə C-sinin üstündədir. Cənub yarım kürəsində isə bu vilayət Cənubi Amerikanın ucqar cənubunda görülür. İllik amplituda az, qışı sərin, yayı mülayimdir. Mülayim kontinental. Avrasiyada mülayim iqlim qurşağının Atlantik okeanı sahillərindən Ural dağlarına qədər olan ərazini əhatə edir. Şimali Amerikada isə bu iqlim vilayəti mülayim iqlim qurşağının mərkəzi hissəsini əhatə edir. Yayı isti, qışı soyuqdur. Kontinental. Şimali Amerikada mülayim iqlim qurşağının mərkəzini, Avrasiyada isə Ural dağlarından şərqdə qalan hissəni, Sakit okean sahilləri istisna olmaqla əhatə edir. Bu vilayətdə yerləşən Orta Sibir yaylası reliefin təsiri ilə bağlı olaraq kəskin kontinentaldır. Vilayətdə yay sərin, qış sərt soyuqdur. Musson. Avrasiya materikinin şərq hissəsini, Koreya yarımadasının şimalı, Saxalin və Hokkaido adası Amur çayının hövzəsini əhatə edir. Yay sərin və yağıntılı, qış sərt soyuq və qurudur. Subqüt, subaktik, subantaktik qurşaq. Yayda mülayim, qışda aktik və ya antaktik hava kütlələri hakimdir. Temperaturun mövsümü fərqləri hiss olunur, iki fəsil müşahidə olunur, quru və sərt soyuq qış, yağıntılı və mülayim yay xarakterikdir. Qış fəsli yay fəslinə nəzərən daha uzundur. Qütb, aktik və ya antaktik qurşaq. Yayı soyuq, qışı isə çox soyuq olur. Yağıntısı çox az düşür. Keçid iqlim qurşaqlarına xas hava kütlələri olmadığına görə bu iqlim qurşaqlarının ərazisi qonşu əsas iqlim qurşaqlarının hava kütlələri tərəfindən işğal olunur.